Hüseyin Ovuqa Rasimovlu fermerəm. Quba və Qusar rayonunun dağ kəndlərində dəmiyə kartofçuluğuna məşğulam. Artıq bir 3 ildir bu sahədə məşğulam. Bu da becərdiyim məhsuldur. Maşallah, yaxşı bu il məhsul var. Yaxşı da tonaj almışıq. Hektarına 20-25 ton civarında məhsullar olub. Müraciət elədim bu tədarik, ərzaq məhsullarının tədarik və təhsil edərsən. Aqrar, indi adı dəyişdirib, aqrar. Təhsilat dairəsinə. Sağ olsunlar, gəldilər, məhsula baxdılar, qiymətləndirmə apardılar və artıq səhərsi gün malın tədarikı ilə bağlı razılaşma əldə olunub və çox sağ olun ki, bu cür təşkilat var və bizə bu məsələdə məhsulumuzun bazara çıxarılmasında yaxından köməkli edir. İnşallah gələcəkdə də bu anlaşma davam edəcək. Ödənişdə də heç bir problem yoxdur. Bizə tədarik kart verib, heç bir faiz tutulmadan da banka salmaqla pulumuzu ala bilirik. Çox rahatlıqdır. Çox sağ olun, mütləqəm. İnşallah fikrimiz var ki, gələcək illərdə bu sahəni biraz da inkişaf elətdirir və əkin sahələrini artıraq. Və ölkənin ərzaq olan tələbatının az da bizcəsi olsa da ödənməsində yaxında iştirak edir.